Hazırda Şəkidə ictimai binaların heç birində istilik sistemi yoxdur. Elə götürək Məmməd Əmin Rəsulzadə prospektində yerləşən 180 nömrəli binanı. İstilik sistemi olmadığından soyuq qış aylarında sakinlər müxtəlif vasitələrlə mənzillərini isitməli olurlar. Yeni qazanxana tikib istifadəyə versələr, qazanxanalar idarəsi var idi. Ancaq bu qazanxanalara baxırdı. Elə bir idarə yaradıq rayonda. Bunu yaxşı istifadə eləmək olar. Lap qəşəng yanırdı. Hələ çox adam krant qoyub, isti su ilə paltar da yuyurdu. Elə baxdı, demirəm, qapını açıq qoyurdu. Havalar xoş olanda. Nəriman Nərimanov prospektində yerləşən bina 2-də də oxşar vəziyyətdir. Bina sakinləri qış aylarında üşüməmək üçün hətta evin içində palto, papaq geyməli olurlar. Ancaq təbii ki, bu da köməyə gəlmir. Ya odumuz, ocağımız var, ya da qazımızı çəkmək bizə icazə yoxdur evlərə. Və nağar mal yox. Qazanxanalar təmin olsa, bizim də evdə istirahat olar, istilik olar, çox da əziyyət çəkmərik də. Əslində bu binanın qazanxanası var, ancaq qazanxanada qızdırıcı avadanlıqlar ləğv edilib. Xətlər isə yenidən çəkilməlidir. 1988-ci ildən istifadə edilməyən bu qazanxana tam yararsız vəziyyətdədir. Görünən odur ki, qazanxananın təmirdən çox yenisi ilə əvəzlənməsinə ehtiyac var. Şəki İstilik Təsərrüfatı İdarəsinin rəisi Ağalar Mustafayev isə deyir ki, hazırda idarənin tabeliyində 4 qazanxana var. Ancaq bu qazanxanalar ictimai binalar üçün deyil. Yaşayış binalarının qızdırılmasına gəlincə isə... İstixanaların quraşdırılması dövlət proqramına uyğun olaraq həyata keçirilir. Şəkidə olan ictimai binalara istilik verilməsi nəzərdə tutulur və dediyim kimi dövlət proqramına uyğun həyata keçirilərsiniz. Doğrudur, hələlik sakinlər təbii qaz və elektrik cihazlarından istifadə etməklə mənzillərini qızdırmağa çalışır. Ancaq unutmaq olmaz ki, bu cihazlardan istifadə zamanı təhlükəsizlik baxımından ehtiyatlı olmaq lazımdır. Nəzərə alsaq ki, paytaxtla müqayisədə Şəkidə ictimai binaların sayı barmaqla sayılacaq qədərdir, onda bu problemin həllinin o qədər də çətin olmadığını düşünmək olar. Gülşən Aslanova, İlqar Yaşaroğlu, Sərxan Məmmədiyəzadə, Şəki.